Abunol. Bakının Xətai və Sabunçu rayonlarında baş verən yol nəqliyyat hadisələrində 2 nəfər yaralanıb. Xəbər xəbər verir ki, hadisələrdən ilki Əmərli qəsəbəsində qeydə alınıb. Bizim markəsin yaxınlığında minik avtomobili yolu keçmək istəyən 1985-ci il təvəllüdlü Əhmədov Sənan Sumbat oğlunu vurub. Yaralı dərhal xəstəxanaya yerləşdirilib. Ona sağ baldırın sınığı diaqnozu qoyulub. Vəziyyəti orta ağır qiymətləndirilir. Analoji hadisə Sabunçu rayonunda baş verib. Başdağ qəsəbəsində minik avtomobili 1954-cü il təvəllüdlü Babayev Rafael Qurbanəli oğlunu vuraraq ağır xəsarət yetirib. Yaralı xəstəxanaya yerləşdirilib. Ona açıq kələ beyin travması diaqnozu qoyulub. Vəziyyəti ağır qiymətləndirilir. Hər iki faktla bağlı araşdırma aparılır.